İşa namazından sonra danışmağı qadağan edir. Yəni necə başa düşmək olar? Yəni onun hansı hallarda icazə verir? Belə hədisdə zəhəndiyyədən hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem haqqında, yəni onun namazları haqqında da orada gəlir ki, sahabə deyir ki, ondan qabaq, işadan qabaq yatmağı sevməzdi, işadan sonra söhbət eləməyi sevməzdi. Yəni, onun görsək, məğribdən sonra yatmaq yaxşı idi, insan cəmat namazından qala bilər, düzdür mü? Həmçinin sonra danışmağı da sevməzdi. Lakin bu söhbət danışmaq nəyə gedir? Yəni, məsələn, sən bu elm məclisini ona aid eləyə bilməzsin. Ümumi halda. Ümumi halda otursan bekarsızda gəl bir dənə damino oynayaq. Oturmuşa gəl bir çay içəyə, otursan çay içəsən, çay içmiyorlar ama zikir zadı yoxdur. Elə bir deyil, gül, laqırtı, çıxdın getdin. Heç nə yoxdur. Məsələn, evdəsən. Evdəsən, uşaqlarla vaxt ayırsın, uşaqlarla vaxt. Bəli, onlar nə problem yox, əlbəttə qardaş. Mənasız iş deyil axı, başa düşdün qardaş. Orada söhbət nədən gedir? Yəni sən mənasız şeylərlə məşğulsan. Zikir yox, insanlara xeyir öyrətmək yox, haqları vermirsən. Kimisə haqlarını vermirsən. Oturdun, söhbət edin, dedin, güldün, danışdın, nə bilim, biraz əyləncə zad, durdun, getdin, sanki leş qabağından durmuş bir hədis gəlir. Allah zikr eləmədən qalxan məclis əhli, sanki leşin qabağından ölmüş bir meytin qabağından qalxmış kimidirlər. Onun ki, hər bir məclisə gəlir Allaha zikr eləyəsən. Bir hədis deyir, bir ayədə durdu çıxmırsan məclisdən ki, o məclis də xeyir məclisdən olsun. Bəli, sevməzdir. Burada söhbət həm də, nədən söhbət, həm də bu söhbət orada məkruhluqdan gedir, yəni orada haram deyil. Lakin Allah Rəsulun sevmədiyi xüsusiyyətlərdən biri idi. Lakin ehtiyac varsa, bəli, işədən sonra otura bilərsən, danışa bilərsən, kiməsə də xeyir öyrədə bilərsən. Və dünya bir məsələ də ola bilər. Nədəsə bir insan ehtiyacı varsa bir müsəlmanın, sən ona bir dünya məsələ, ona izah edirsən. Problem yoxdur, işlə bağlı, ticarətlə bağlı. Söhbət nədən gəlir? Yəni mənası şeylərlə baş qoşmursan da, başa düşürsən qardaş. Yəni əyləncələr, çox deyib gülmək, belə şey insan ola bilər. İndi müəyyən nəfsinin də payı var. Nədəsə əylənə bilərsən. Lakin çalışmalısan qardaş sənin orada həm də zikrə də bir payın olsun. Aydın qardaş, bir şey zikr elə, nəsə bir şey xeyir, bir şey öyrət insanlara ki, yəni belə qafillərdən olmayasan deyənə. Faydasız keçməsin də günün.